Salam, hər vaxtınız xeyir. Bugün olan xəbər buraxılışları da təqdim edirik. Bugündən etibarən karantin rejiminin sərtləşdirildiyi ərazilərdə ictimai nəqliyyatın fəaliyyətinə 2 günlük məhdudiyyət tətbiq olunur. Baku.ws xəbər verir ki, Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən xüsusi karantin rejiminin sərtləşdirildiyi Bakı, Sumqayıt, Gəncə, Lənkəran, Yevlax, Masallı, Cəllabat, Mingəçevir şəhərlərinin və Abşeron, Bərdə, Samux, Siyəzən, Şəki, Xaçmaz, Goranboy və Göygöl rayonlarının ərazilərində həftə sonları bütün ictimai nəqliyyatın fəaliyyəti qadağan olunur. Bununla əlaqədar saat 00:00-dan 20 yol saat 06:00-dək həmin ərazilərdə ictimai nəqliyyatın fəaliyyəti olmayacaq. Xatırladaq ki, həftə sonu ictimai nəqliyyatın hərəkətinə qoyulan qadağa taksi fəaliyyətinə aid deyil.